Roza Zərgərlidən şok iddia. Hərəsi bir telefon ağzına gələni danışır. Bir neçə gün öncə ölümü ilə hər kəsi sarsıdan Dünzalə Əliyeva ilə vida mərasimində nələr baş verdi? Danışan da bir adam sırasında adam ola, adamı yandırmaz. Hər kəsin göz yaşlarında boğulduğu bir vaxtda ortalığı əyləncə meydanına çevirən o şəxs və ya şəxslər kim idi? Bəs bu xəstə canı ilə onkologiyanın əlləşə-əlləşə sizin üzünüzü güldürürdü. Hərəmizdə ürəyimizdə bir parça qopa-qopa gedir. Qəzəblənib özündən çıxan zərgərli sərt danışdı. Ha, mədəniyyətsizlər. Haq və nahaq. Buradasınız, deyilsiniz. Bu adam azından övladı üçün, tamaşaçısı üçün mübariz olur. Tonla qrim eləyib, çıxırdı, sizin kimilərinin üzündə təbəssüm yaradırdı. Görüb eşitdikləri onu necə sarsıdıbsa, artıq ölməyə belə qorxur. Dedim, mən hər halda ki, tez ölsəm, ölməyəmə belə paxıllıq çəkin olacaq. Yəni, bu faktdır. Hər şey bir yana, paxıllığını çəkənləri isə o qədər çoxdur ki, nə saymaqla bitir, nə də ki sadalamaqla. Onun qabağında bitməsə də balasının qabağında duracaq. Çünki elə bir şeyləri eşidirəm, elə bir şeyləri görürəm. Və həyat bu mirangdır. Kim kimə nə edirsə, o onun qabağında bitir. Ümid edirik ki, onun bu dedikləri ünvanına çatdı.